Bu ümumiyyətlə tez-tez qarşılaşdırmış bir sualdır. Davamlı olaraq insanları narahat edən, mən istədiyim bədən formasına neçə müddətdə gələ bilərəm? Bunun bir neçə amili var, yəni bir neçə faktor var buna təsir edən. Yəni birbaşa heç kim deyə bilməz ki, heç bir məşqçi deyə bilməz ki, mən səni ya 2 aya, ya 6 aya, ya deyəlim filan müddətə dəyişə bilərəm, istədiyi nəticəyə gətirə bilərəm. Çünki həmin şəxsin həm genetik faktorları, həm də ki, indiyə qədər olduğu hazırki vəziyyət, indiyə qədər etdiyi məşqlər və hansı dərəcədə olduğu önəmlidir. Yəni, bir şəxs əgər genetik amilləri daha yaxşıdırsa, bəzi hormonal, bəzi başqa əzələ quruluşları forması bədən tipi olaraq daha yaxşı formadadırsa, onun təbii ki, irəliləyişi daha tez olacaq. Daha yaxşı nəticə əldə edəcək. Məsəl üçün, onun əldə etdiyi nəticəni, 3 ayda əldə etdiyi nəticəni ola bilər ki, başqa bir şəxs 6 ayda əldə etsin. Ona görə də yəni, bu suala cavab vermək biraz ümumi sual olduğuna görə çətindir. Amma belə deyə bilərəm ki, gələn şəxslər məqsədləri yönündə hər ay özlərində inkişafı hiss edəcəklər və davamlı olaraq bu inkişafı hiss etdiklərindən dolayı həm daha həvəsli yanaşacaqlar bu idman növünə, fitnessə və mütəmadi olaraq belə davam etdikdə onlar özlərinin biraz müddət qoymadan, yəni 1 ay, 2 ay, 6 ay müddət qoymadan davamlı olaraq məşğul olduqda artıq özləri qısa müddətdə nəticə əldə etdiklərini görəcəklər özləri.